Fikrim qətidir. Gedirəm və salam. Qadınlar əzizləməyi çox xoşlayır. Sənin gözlərin cananın gözlərindən də gözəldir. Həm Mikayıl. Arvadın biri sərt danışlar. Cananı isə həllə üstüvə ikinci arvad getirərəm. Dur, onu başa sal yenə ki, mən demirsən, başqa Mikayıldan gedir söhbət. Mən Mikayıl deyirdim. Ulanı götürüb gedirəm. Ana, bir dağa deyən də. Qovruzun səmərisi, xın ayaqdımın xınası, soyların yengəsi Mikayıl bəl. Yaxşı dəl. Ya dur, burayı yığışdır. Ya da ki, özünü yığışdır, ha. Serialın baş sponsoru Minbərəkət Halal Neymət. Xalxın Evi 11 Mart 19:55-də Xəzərdə.